Bu gün saat 20 radələrində 150-200 nəfərdən ibarət radikal dini yönümlü bir qrup şəxs Gəncə şəhər İcra Hakimiyyəti inzibati binasının önündəki meydana toplaşaraq asayişi kobud şəkildə pozmağa cəhd göstərib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APİ-yə verilən məlumata görə xidməti vəzifələrini yerinə yetirən polis əməkdaşlarının xəbərdarlıqlarına məhəl qoymayan qanunazidd hərəkətlərinin iştirakçıları özləri ilə gətirdikləri küt və kəsici deşici alətlərlə asayiş keşikçilərinə hücum ediblər. Polis əməkdaşlarının həyata keçirdikləri qətiyyətli tədbirlərlə onları hüquqa zidd əməllərinin qarşısı almaqla 40 nəfər tutularaq Gəncə şəhər baş polis idarəsinə gətirilib. Qalanları qaçaraq ərazini tərk ediblər. Qanunsuz hərəkətlərin qarşısı alınarkən xidməti vəzifələrini yerinə yetirən iki polis zabiti, Gəncə şəhər baş polis idarəsinin rəis müavini, polis polkovniki İlqar Balakiyev və Nizami rayon polis idarəsinin rəis müavini, polis polkovniki leytenant Səməd Abbasov radikal qruplaşma tərəfindən qətlə yetirilib. Fakt üzrə baş prokurorluqda Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 120.2.3, 120.2.7, 220.1, 221.3, 228.4, 315.2-ci maddələri ilə cinayət işi başlanıb.